Bugün sizə dəyərli müştərilərimiz qırğın bir dənə mənzilimiz satışa çıxdı. Həqiqətən bazarda, Xırdalan bazarında hal-hazırda bu mənzilin alternativi yoxdur. Səbəb deyim niyədir? Qiymət baxımından, kvadrat baxımından, əşya baxımından və əsas önəmli olan təmir baxımından super mənzilimiz satışa çıxdı. Xoş gördük hər birinizi bir daha. Mənzilimiz 55 kvadrat, 2 otaqlı, qiymət tam əşyalı 76 min. Özü də qazlı, liftli, təzə novostroykadadır. Həqiqətən bu mənzilin alternativi yoxdur. Dəyərli müştərilərimiz, kvadratı da iri. Mənzilimizin qonaq otağı. Bu mənzili 400 manata kirəyə vermişdi. Bizdən alınmışdı 400 manata da kirə. İndi mənzil sahibinə pul lazımdır deyə təzədən satır. Bütün əşyalarla birlikdə plazma televizorda, təzə soyuducusudur, divanıdır, oturacaqdır və əsas birinci növbədə də əşyaları təzə əşyalardır. Proyekti çox əla bir proyektdir. Bax, mənzilimizin mətbəxidir, membrandandır. Kuxna mebeli membrandan. Qaz peçi var, paltaryanı, soyuducusu. Gün düşməsinə bax. Gör mənzilin nə gözəl gün düşməsi var, havalanması, panoraması. Super bir mənzildir. Bu mənzili həqiqətən alan bugünkü gündə çox qabağa düşər. Təmir də yüksək səviyyədə olunmuş bir təmirdir və mənzilimizin yataq otağından sizə tanış edəcəm. Mənzilimizin yataq otağı. Yataq dəsti var, şkafı var, istilik sistemi kombidir, qazdır, sudur, işıqdır. 17 mərtəbəli binanın 11-ci mərtəbəsi mərtəbədə ideallıdır. Nə lap yuxarıdır, nə lap aşağıdır. İdeallı bir mərtəbədir və qapılara bax, ağ qapılardır. Aboy seçimi superdir. Lüstrasıdır, tavanda gizli işığıdır, dəhliz hissəsidir. Dəhlizdə sağda qəşəng şkaf var, ayaqqabı yığılmaq üçün. Hamam sanzeli bir dənə gözləriz qardaşım. Çox genişdir. Bu hamam sanzelinə bax. Elə bir radnoy üç otaqlı evin hamam sanzelidir. Bütün aksesuarları var. Gəl bəri əziz qardaşım, gəl, gəl. Bu mənzil inşallah bir günə satacaq Allahın izni ilə. Qiymət 76 min. Addan ada keçmə 2 min mənzil sahibi tərəfindən ödəniləcək. Yaxınlıqda parkı var. 5 7 nömrəlidir, elə əziz qardaşım. 7 nömrəli məktəbidir. Ondan sonra bütün restoran şəbəkəsi var. Hər şəraiti var bu kompleksin. Addan ada keçirmək 2000 mənzil sahibi tərəfindən ödəniləcək. Açar ofisdədir. Günün istənilən vaxtı baxmaq olar. Bu günlük bu qədər. Sağ olun, var olun.